Mən çox arzu edərdim ki, Aydın Azərbaycan şeirindən, görürəm sərbəst şeiri sevənlərdəndir, bizə bir misal oxusun. İcazənizlə xalq şairimiz Rəsul Rzanın kitabı ilə məndədir bu dəqiqə. Buyurun. Onun bir orada bir ilə ikinin söhbəti var. Etiraz eləməsəydiniz. Mən buyurun, qulaq asırıq məmnuniyyətlə. Səhv eləsəm, Əkrəm müəllim yəqin ki, kömək eləyəcək. Bu bizim ilk təcrübəmizdir. Bəli, ilk təcrübəmizdir, ilk addımımızdır sərbəst. Buyurun. Bir ilə ikinin söhbəti. Bir dedi, bütün saylar məndən başlayır. Məndən sonra gəlir sənin adın. İki dedi, o baxır kim necə sayır. İki var birdən qabaqdır. Həyatda nə qədər hökm olub, tədbir olub, nə bilirsən? Bəlkə mən bölünmüşəm iki yerə, iki dənə bir olub. Bir sustu, nə desin axı? Gördü ikinin nə abur həyası var, nə Allahı. Çox gözəl. Gözəl. Bax, məzmun etibar. Formidir, məzmun nə düz burada. Burada məsələn, pafos lazım deyildi, onu eləmədi Aydın. Burada tələsmək lazım deyildi, tələsmədi. Çox yavaş-yavaş da getmədi. Təbii. Material özü çox müvafiq gəldi Aydının bədii oxu. Bu cürə bədii oxulara əlbəttə hamı əhsən deyər və xalq da bunu bəyənər. Kaş başqa bizim oxucularımız da sizin kimi belə sərbəst vəzin gözəl oxuyaydı. Oxunuşunuzun özündə də bir sərbəstlikdir. Doğrudur. Burada heç bir çətinlik hissi ya bir zorakılıq duyulmadı sizin oxunuşunuzun da ifasında.